Salam. English Grammar in Use Raymond Murphy Intermediate 2. Səviyyə kitabına baxacaq bu videoda. 2. dərsinə baxacaq. Digər dərslərin kanalımıza tapa bilərsiniz. Present Simple, indiki sadə zaman formasının izahına baxacaq. Present Simple zaman forması indiki zamanda təkrarlanan və adət halını almış hərəkətləri bildirir. İndiki zamanda təkrarlanan və adət halını almış hərəkətləri bildirir. Və ümumi məlumatlar da verə bilər. Fiziki qaydalar, elmi cümlələrin əksəriyyəti təkrarlanan hər zaman üçün doğru olan qaydaları biz present simple-la izah edirik. Study this example situation. Bu nümunələri araşdırın, bu nümunələri öyrənin. Alex is a bus driver, but now he is in bed asleep. Alex sürücüdür. Avtobus sürücüsüdür, amma o indi yataqda yatır. He's not driving a bus. O, maşın sürmür. Öncəki dərsimizdə yadınızdadır. Present continuous-a baxmışdıq. Present continuous, indiki hal-hazırda olan hərəkəti bildirir. He's not driving. Hal-hazırda sürmür. But, amma, he drives a bus. Amma, avtobus sürür. Ümumiyyətdə, yəni hal-hazırda yox, ümumiyyətdə sürür. He's a bus driver. O, avtobus sürücüsüdür. Drive, üçüncü rəqsinin təkində uşaqlar, S qəbul edir feillər, drives, works, does, etc. və s. The present simple. Demək, I, we, you, they şəxslərində feillər heç bir şey qəbul eləmir, heç bir şəkilsi qəbul eləmir. I drive, you drive, we drive, they drive. Mən sürürəm, sən sürürsən, onlar sürür. He drives, she drives, it drives. O sürür. Üçüncü şəxsin təkində, məsələn, olsa Ali, Ali drives olacaq. Drives. Ali drives. Okay. Məsələn, Lale, Lale drives yenə olacaq. Üçüncü şəxsin təkində yenə S qəbul eləyəcək. We use the present simple, B variantına baxırıq. We use the present simple to talk about things in general. Ümumiyyətdə olan hərəkətlər üçün ifadə edirik present simple. We use it to say that something happens all the time or repeatedly. We use it to say, biz bunu işlədirik demək üçün, something happens, nəsə baş verir, all the time or repeatedly. Hər zaman baş verir və ya təkrar-təkrar baş verir. Or that something is true in general. Və ya ümumiyyətdə doğru olan bir şeyləri ifadə etmək üçün istifadə edirik. Məsələn, nurses, birinci cümləyə baxaq. Nurses look after patients in hospital. Demək, tibb bacıları xəstələrin qayğısına qalır xəstəxanada. I usually go away at weekends. Mən adətən uzaqlaşıram, səyahətə gedirəm həftə sonları. The earth goes round the sun. Demək, the earth goes round the sun. Dünya günəşin ətrafında gedir, dolanır. The cafe opens at 7:30 in the morning. Kafe 8-in yarısı səhər açılır. We say I work, but he works. Demək, indiki zamanda I work, üçüncü şəxsin təkində isə he works. My sister teaches. Mənim bacım dərs deyir. They teach. Demək, cəmdə S qəbul eləməyəcək. Təkdə isə feillər S və ya ES. O, sonluğun, yəni feilin sonundakı səsdən asılı olaraq dəyişəcək. You go, it goes. Sən gedirsən, it goes, o gedir. I have, he has. Mənim varımdır, onun varıdır. We use do, does to make questions in the negative sentences. Biz do və ya does indiki zamanda sual və ya inkar yaratmaq üçün işlədirik. Do I work? Mən işləyirəm. Do we work? Biz işləyirik. Does he, she, it work? Okay, does önə keçir. Amma içərdəki feildə, əsas feildə bu səfər S işləmir. Çünki S do-nun yanına keçir. I don't work. We don't work. He doesn't work. He doesn't drive. He doesn't do. I come from Canada. Where do you come from? Mən Kanadalıyam. Sən haralsan. I don't go away very often. Mən tez-tez gəzmirəm. What does this word mean? Bu söz nə mənəyə gəlir? Rice doesn't grow in cold climates. Düyü soyuq iqlimlərdə bitmir. In the following examples, do is also main verb. Əlbəttə ki, do-nun bir də əsas
mənası var, etmək kimi. Verilmiş cümlələrdə do əsas fəil kimi işlənəcək. Do you do edirsən, doesn't do etmir. What do you do, nə edirsən? I work in a shop. What do you do sözü ümumiyyətlə nə edirsən deməkdir. Yəni, məsləyini çox vaxt birisini soruşanda what do you do işlədə bilərik. He is always so lazy. He doesn't do anything to help. O çox tənbəldir. O kömək üçün heç nə etmir. I get up at 8 o'clock every morning. Mən hər gün saat 8-də uyanıram. D variantında we use the present simple to say how often we do things. Biz present simple-ı hansı sıxlıqla elədiyimizi demək üçün işlədirik. How often do you go to the dentist? Hansı sıxlıqla, how often dentist, diş həkiminə gedirsən? Julie doesn't drink tea very often. Julie tez-tez kofe, çay içmir. Robert usually goes away 2 or 3 times a year. Robert adətən tətilə gedir ildə 2-3 dəfə. I promise, I apologize. Baxaq, bu fiilləri necə işlədiblər burada. Sometimes we do, yə bəndinə baxırıq. Sometimes we do things by saying something. Bəzən biz bir şeyləri bir şey deyərək edirik. For example, when you promise to do something, you can say, I promise. Məsələn, bir şeyi söz verirsənsə eləməyə, siz deyə bilərsiniz, I promise, mən söz verirəm. When you suggest something, you can say, I suggest. Və ya deyə bilərsiniz ki, mən təklif edirəm. I promise I will not be late. Söz verirəm, gecikməyəcəm. What do you suggest I do? Nə eləməyimi təklif edirsən? I suggest that you və s. In the same way, I apologize. En yolla üzr istəyirəm, məsləhət verirəm, təkid edirəm, razıyam və ya imtina edirəm və ya digər fiilləri də işlədə bilərsiniz. Present simple and present continuous 3 və 4-cü ünitlərdə bunları qarşılaşdıracaq. Ümumi hərəkətləri və hal-hazırda olan hərəkətlərə aid cümlələrə baxacaq. Present tenses for the future, indiki zamanı gələcək kimi işlədən hallarda isə 19-cu ünitdə baxacaq. Çalışmalarını da mütləq eləyin uşaqlar, mütləq yazmağı unutmayın. Məsələn, gəlin bir çalışmasına baxaq. Tanya speaks German very well. Okay, speaks-in üstündən xətt seçmiş. Baxaq, Ben and Jack do this to the same school. Ben and Jack eyni məktəbə. Baxın, go deyərik buraya, hə? Go. Go, goes niyə olmur? Çünki Ben və Jack ikisi cəm olduğuna görə Ben və Jack eyni məktəbə gedirlər. Bad driving, pis sürüş, cause. Amma bad driving təkdir. Mübtədamız tək olanda causes deyəcək. Pis sürüş çoxlu qəzalara səbəb olur. The museum at 4 o'clock on Sundays. Muzey saat 4-də bazar günləri. Saat 4-də nə edir? Yəqin ki, bağlanar. Closes. Closes. Okay. Bunu işlətdik. 5-ci tapışa baxaq. My parents in a very small flat live olar. Parents cəm olduğuna görə S qəbul etməyəcək. Təkdə S qəbul edir fəir. Mənim valideynlərim çox kiçik bir mənzildə yaşayır. The Olympic Games place. Burada take place olacaq. Çünki games cəmdədir. Olimpik oyunlar hər 4 ildə bir baş verir. The Panama Canal, the Atlantic and Pacific Ocean joins or connects. Connects. Demək, Panama kanalı Atlantik okyanı ilə Sakit okyanı birləşdirir. Digər tapışıqları da mütləq yazın və arxada cavabları vardır. Orada mütləq özünüzü yoxlayın, mütləq cavablarınızı yoxlayın və bir sonraki dərsə keçə bilərsiniz.